İstatistik məlumata görə bu ilin ilk 5 ayı ərzində Azərbaycan Avropaya qaz ixracatını əvvəlki dövrlə müqayisədə 2,2 dəfə artıraraq 2,1 milyard kubmetrdən 4,5 milyard kubmetrə qədər yüksəldib. Deməli, ölkəmiz elektrik enerjisinin Avropaya mühüm təchizatçısına çevrilməkdədir. Buxarestdə imzalanan saziş də Avropanın enerji təhlükəsizliyinə bir töhfədir. Dövlət neft şirkəti ilə Romqaz arasında imzalanan müqaviləyə görə 2023-cü il yanvarın 1-dən Azərbaycandan Rumıniyaya qaz ixrac olunacaq. Bu isə onu deməyə əsas verir ki, ölkəmiz qaz təchizatının coğrafiyasını Avropa bazarına qədər genişləndirir. Ötən il Azərbaycanın Avropa İttifaqı bazarına təbii qaz ixracı 8,2 milyard kubmetr təşkil edib. Bu il 11,3 milyard kubmetrdir. Növbəti il onun həcmi ən azı 11,6 milyard kubmetr olacaq. Gələn il Azərbaycandan ixrac ediləcək təbii qazın ümumi həcmi təxminən 24 milyard kubmetr olacaq. Müqayisə üçün 2021-ci ildə o 19 milyard kubmetr təşkil edirdi. Avropa İttifaqının enerji təhlükəsizliyində Azərbaycanın rolunun artması ölkənin regional geosiyasi mövqeyini daha da gücləndirir. Biz nə dərəcədə özümüzün ciddi oyunçu olduğunu o ölkənin kiçik və balaca olmasından varmadan həyata keçiririk. Və bilirlər ki, Azərbaycanın bir qaz ölkəsi kimi 21-ci əsrdə nə qədər potensialı var. Ancaq Avropa onu da çox gözəl bilir ki, 2050-ci ildə bu Avropa Birliyi sıfır karbon olan məkana çevrilməlidir. Bəlkə də dünyada ilk yeganə böyük bir bazar olacaq. Və bu bazarda artıq dedikləri kimi təbii qazdan, neftdən, mazutdan artıq tamamilə imtina edəcəklər. Bütün bunlar ona dəlalət edir ki, Azərbaycan özünün enerjidən gələn gəlirlərini onu belə diversifikasiya edir. Əvvəl dominant edirdi neft, sonra neftlə qaz bölüşür və bundan sonraki etap isə qazla elektrikin, o yaşıl enerjinin bölüşməsi olacaq. Azərbaycan Avropaya digər enerji körpüsünü də salmağa başlayır. Söhbət yaşıl enerji təchizatından gedir. Statistik məlumatlara görə Azərbaycanın bərpa olunan enerji potensialı, quruda külək və günəş enerjisinin həcmi 27 qiqavatdan çoxdur. Xəzər dənizinin Azərbaycan sektorunda külək enerjisi 157 qiqavat təşkil edir. Ölkəmizin strateji investorlarından 2027-ci ilə qədər 3 qiqavat külək və 1 qiqavat günəş enerjisinin istehsal edilməsi planlaşdırılır. Onların 80%-i ixrac olunacaq. Bütün bunlar onu deməyə əsas verir ki, Azərbaycanın enerji strategiyasında yeni era və mərhələ başlayır. Çünki Qara dənizin o tayında 2, bu tayında 2 dövlət birləşdirən vahid enerji sistemi olacaq. Qara dənizin dibi ilə 1195 kilometr uzunluğunda magistral elektrik xətti və optik rabitə xətti çəkiləcək. Bax, bu ötürülmək üçün bu dəqiqə bizim mövcud olan bir neçə belə deyə yanaşmalarımız var. Bunlardan biri Zəngəzur dəhlizi vasitəsilədir ki, biz Zəngəzur dəhlizi vasitəsilə bu elektrik enerjisinin ötürülməsindən danışa bilərik və bu proseslər göründüyü qədər çox ciddi surətlə irəliləyir. Digər istiqamətlərdən biri Gürcüstan üzərindən bu enerjinin ixracının təmin olunmasıdır və Gürcüstandan sonra Avropaya bu elektrik enerjisini ötürməyin ən belə deyək, optimal yollarından biri deyildiyi kimi Qara dənizdən keçən dənizaltı, sualtı o kabeldir ki, o kabelin potensialını və ümumiyyətlə ötürücü xətlərin potensialını cənab prezident bugün öz çıxışında qeyd elədi ki, 3 gigavata qədər yüksəltmək lazımdır ki, ilkin mərhələdə Azərbaycanda istehsal olunan yaşıl enerjini biz Avropa bazarlarına çatdıra bilək. Bax, bu baxımdan o təcrübə bizim üçün önəmlidir, o xəttin tikintisi bizim üçün önəmlidir və o, belə deyək, bizim ixrac imkanlarımızı genişləndirmək üçün vacib həlqələrdən biridir. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Azərbaycanın enerji məsələsinə töhfəsini yüksək qiymətləndirib və imzalanmadan sonra öz Twitter hesabında bildirib ki, Qara dənizin dibi ilə yeni çəkiləcək elektrik enerji kabeli yeni ötürmə marşrutu olacaq. Yeri gəlmişkən Azərbaycan prezidentinin Leyen ilə bu üçüncü görüşü oldu. Bundan əvvəl Leyen Azərbaycana səfər etmişdi. Sonra Sofiyada Yunanıstan-Bolqarıstan interkonnektorunun işə salınması zamanı görüş və təmaslar baş tutdu.